Sarı güllü ilə sarı dekorlu plastinası. Belə bunun yaşıl plastinası da yarpaqları kimi yaşıl plastinası da olan sifarişimiz də var. Bunu sifarişçimiz biri sarı deyib, biri yaşıldı. Hər ikisi bir-birindən gözəldir. Yəni mən sarını çəkirəm. Yaşılı da belə çəkib paylaşacağam. Bu da Gilanımızın yeni gələn parçalarındandır. Həqiqətən bəlkə ölkəmizdə onsuz da bütün bölgələrimizdə ha, hər yerdə Gilan güclü bir marka olaraq öz yerini tutub. Yəni bu vurğulayaraq deyirəm. Kimsə onun əksində nə bilim təsbit eləyə bilməz. Həqiqətən. Odur ki, xarici ölkələrdə də deyir, indi bu bazarda neçə illərdir işləyənlər var. Xarici ölkələrdə də deyir, gözəl bir yer tutub. Bu təmiz pambıq gilan parçamız.